Yevlağın Varvara kəndi ərazisində üzərində ərəb əlifbasında yazılar olan başdaşlarından ibarət qəbristanlıq yerləşir. Bu qəbirlərin 2 əsrə yaxın yaşı var. Daşların üzərindəki bəzi yazılar artıq pozulub. Vəfat edən şəxslərin ölüm vaxtları Hicri qəməri tarixi ilə göstərilib. Başdaşlarının hamısının yuxarı hissəsi qibləyə doğru əyilmiş şəkildə düzəldilib. Bəzi qəbirlərin üzərində hətta rəsmlərə də rast gəlmək mümkündür. Turizm marşrutuna da daxil etmək olar, Azərbaycanın qədimliyini bildirmək üçün. Həm də ki, burada arxeoloji qazıntılar da zəruridir ki, burada ola bilər o dövrdə hökm sürən hökmdarların, tarixi şəxsiyyətlərin gizli qəbirləri də aşkar oluna bilər burada. Hazırda isə qəbirstanlıq baxımsız vəziyyətdədir. Ərazidə sakinlər tərəfindən tökülən tullantıları da görmək mümkündür. Burada qoyun quzu da otarılır. Yevlax Şəhər Mədəniyyət və Turizm Şöbəsindən isə bildirirlər ki, qurum bu qəbristanlığın dövlət mühafizəsinə götürülməsi və mədəni irs kimi qorunmasına çalışacaq. Elnar İbrahimova, Cahid Baxşəliyev, Yevlax.